olduqca vacibdir. Bunun yeganə yolu isə hansısa təxribat formasında Tərtərin güya ermənilər tərəfindən işğalına nail olmaq, ondan sonra da Goranboya sülhməramlı yer etmək. Təhlükəsizlik məsələləri üzrə ekspert, konfliktolog Ərəstun Oruclu Kanal 13-ə müsahibəsi zamanı növbəti maraqlı iddia səsləndirib. Ekspert Rusiyanın Azərbaycanla bağlı daha bir çirkin planının olduğunu açıqlayıb. Ərəstun Oruclu bildirib ki, Rusiya Azərbaycanda olan neft və qaz kəmərlərinə nəzarət etmək üçün Goranboy və Tərtər rayonunu işğal etməyi planlaşdırır. Keçən dəfə qeyd elədiyim məqamlardan biri də bu idi ki, biz 3-4 istiqamətdə gücümüzü səfərbər etməliyik. Bunun biri həmişəki kimi Tərtərdir. Rusiya həmin o Transqafqaz yoluna nəzarət etmək üçün Bakı-Tbilisi dəmir yoluna, Bakı-Tbilisi-Ceyhan neft kəmərinə, Kanab-Qaz kəmərinə nəzarəti ələ götürməkdir. Bu olduqca vacibdir. Bunun yeganə yolu isə hansısa təxribat formasında Tərtərin güya ermənilər tərəfindən işğalına nail olmaq, ondan sonra da Goranboya sülhməramlı yer etmək. Rusiya bu ssenariləri həyata keçirir və artıq dünya da bunu görür, dünya da başa düşür. Amma çox təəssüf ki, dünya bu gün Azərbaycan hakimiyyətini Rusiyanın yanında görür. Çox təəssüf. Və bu bizə bizim tərəfdaşlarımızın, bizim potensial tərəfdaşlarımızın sayını azaldır. Bax, bunları nəzərə alsaq, Rusiyanın daxilində gedən proseslər yeni proseslər deyil. Rusiyada hakimiyyət daxili münaqişə artıq özünün kulminasiya nöqtəsinə çatmaqdadır. Artıq korrupsiya uğramış, belə deyək də, xirtləyinəcən cinayətə girmiş Putin hökuməti Rusiyanın imperiya konseptini dağıdıb artıq. Və əlbəttə Rusiyada həmin o imperialist qüvvələr də var ki, onlar Putin hökumətini açıq-aşkar xarici havadarların, yer gəlmişəm, bu da maraqlı ittihamdır, biz Azərbaycanda bunu tez-tez işidirik, xüsusən də öz ünvanımıza, xarici havadarların sifarişini yerinə yetirən bir yad hökumət kimi, nə bilim, 5-ci kolon kimi dəyərləndirirlər. Bu günlərdə bir neçə gün əvvəl general Leonid Ivaşovun bu barədə çox maraqlı çıxış olmuşdu. O birbaşa deyir ki, Ukraynaya qarşı aparılan təbliğat, iyrənç təbliğatdır və bu Rusiyanın xaricindən sifariş verilirdi.